Bismillahir Rahmanir Rahim. Elhamdülillahi vahde, və səlatu və salam ala man la nabiya ba'de və bad. Dəyərli izləyicilər, bugünkü dərsimiz Allah Taalanın El-Fettah ismidir və Allah Taalanın e, gözəl isim və yəni isimləri barəsində olan silsilə dərslərimiz davam edir və El-Fettah ismi barəsində yəni bu ismin mənası odur ki, və ma'na hada al-ism ey allazi yahkum bayna ibadihi bima yasha və yaqdi fihim bima yurid. Yəni o Allah ki, hansı ki, o öz qulları arasında istədiyi kimi hökm verir və e, onları istədiyi kimi mühakimə edir. və yemunu ala man yasha minhum bima yasha. La radda li hukmihi. Və deyir Allah təala Ə, öz qullarından yəni öz qullarından istədiyinə ə, istədiyi kimi ə, lütf öz lütfündən verir və onun hökmünü geri qaytarmaq mümkün deyildir. Wala muaqqibə liqadihi və əmrə və Allah Taala'nın yəni verdiyi hökmü və onun əmrini ə, yəni geri qaytarmaq və ya xod onun sorğu suala tutmaq mümkün deyildir. Yəni Allah Taala-nın yəni sorğu-suhala tutmaq o e, e, yəni sorğu-suhala tutan olmaz və əksinə yəni Allah Taala e, bəndələrini etdikləri aməldən dolayı sorğu-suhala tutur. Qaləllahu e, Taala ma yaftahu Allahu lin-nas min rahmatin fala mumsikalaha və ma yumsik fala mursila lahu min ba'dihi və huval azizul hakim. Al Ayə Allah Taala Fatir surəsi 2-ci ayədə buyurur. Allah insanlara mərhəmətindən nəyi nəsib edərsə, heç kəs onun qarşısını ala bilməz. Onun göndərmədiyi bir şeyi də ondan başqa heç kəs verə bilməz. O, qüdrətlidir, müdrikdir. Abdurrahman əs-Sədi əs-Sədi rəhməhullah əl-Fəttah adı barəsində demişdir ki, əl-Fəttah əl huval-Hakamul-Muhsinul-Cawad. Əl əl Yəni Allah Taala hökm verəndir, yaxşılıq edəndir, yəni qullarına yaxşılıq edəndir, qullarına qarşı xaqavətlidir və onun ə, yəni El-Fəttah ismi, yəni fəth sözündəndir bildiyimiz kimi, ə, yəni fətəhə felindəndir, yəni açmaq, açdı, açmaq sözündəndir ki, yəni Allah Taala qullarına xeyir yollarını açır və ə, və yaxud da ə, sıxıntıda olanlara yol açır və bütün yəni xeyirləri Allah Taala bütün xeyirlərə yol açır və sonra ə, Abdurrahman əs-Səədi deyir ki, və fəthuhu taala qismən və Allah Taala deyir ə, yəni belə deyək yol açması və yaxud Allah Taalanın açması, xeyirlərə yol açması iki qismdir. Ahaduhuma fəthu bi hukmihi ədini və hukmi əl-cəzai. Və deyir birinci Allah Taalanın yəni Ə, açması, ə, yəni ə, yol açması Allah Taalanın bu ə, birincisi dini hökmlə bağlıdır, ikincisi isə ə, bu ə, cəza hökmü ilə bağlıdır. Ə, daha doğrusu birincisi dini və cəza hökmünə bağlıdır və ikinci al-Fatah bi hükmi al-qədəri. İkincisi isə yəni qədəri hökmü ilə bağlı olan yəni Allah Taalanın açmasıdır yəhtəj və vəfətuhu bi hukmihi dini o şərəhə aləsinə rusulü cəmi ma ehtacü ehtacül mukəlləfun və yəstəqimun bihə aləssirətil müstəqim vədir Allah Taalanın dini baxımından yəni Allah Taalanın hökməsi yəni yəni Hökm, e, bi hukme dini dini hökmlə Allah Taala'nın yəni yol açması deyək. Bu deyir Allah Taala'nın huwa şeruhu ala alsinati rusulihi. Vədir bu e, peyğambərlərin dili ilə göndərdiyi şəriəti qanunlardır ki, e, onların e, yəni o peyğambərlərə tabe olan insanların, e, yəni mükəlləf olan insanların ehtiyac olduqları e, şeyləri əhatə eləyir və onların sirat-ül müstəqimdə, yəni doğru yol üzərində düzgün istiqamət götürəcəkləri şeylərdə ehtiyacı olan, nə ki bütün ehtiyacları olan şeylər var, bunları əhatə edir. Amma Allah Taala'nın e, yəni e, belə deyək, amma fəthuhu e, bijazaehi fəhvu fətfu bayna anbiayhi və mukhalibihim mukhalifihim və bayna awliyahi və a'daihim bədirəllah təala Allah təalanın cəza olaraq yəni qarşılıq olaraq açması isə yəni yol açması isə bunun anlamı isə odur ki Allah təalanın peyğəmbərləri və ona qarşı gələnlərin arasını açması ayırmasıdır və Allah təalanın övlüyalarının övlüyələri ilə Allah təalanın düşmənləri arasını ayırmasıdır və öz peyğəmbərlərinə və onlara tabe olanlara ə, yəni ə, ikram etməsi, yardım etməsi ilə və onları ə, xilas etməsi ilədir. Və Allah təalanın düşmənlərini cəzaya, düşmənlərini alçaltması və onları cəzaya, yüksar etməsi, bəlayə yüksar etməsi ilədir. Və həmçinin də qiyamət günü və beləliklə qiyamət günü fətcə və onun xalaiq arasında hökmü, hər bir amilin əməlinə görə mükafatlandırılmasıdır. Və Allaha təala, yəni Fəttah olan isminin mənalarından biri də Allah təala yəni yəni ikinci dediyimiz məna da Allah təalanın Əl-Fəttah isminin digər anlamı, yəni qarşılıq verməsi, cəza verməsi baxımından olan anlamlardan biri də Allah Taalanın kıyamet günü yani öz qulları arasında, yaratdıqları arasında hökm verməsi və hər kəsin etdiyi əmələ görə qarşılığını alması, öz əməlinin cəzasını, qarşılığını, əyr xeyirdisə xeyr kimi və şərddirsə şəkər kimi ə, almasıdır. Sonra isə Abdurrahman es-Se'id rahmehullah Allah Taalanın El-Fattah isminin ə iki mənası olmasını belə izah edir ki, deyir birinci mənası deyir Allah Taalanın öz qulları qulları arasında yəni öz hökmü ilə Allah Taalanın ayırmasıdır və onlar arasında yəni qeyd etdiyimiz az öncə qeyd etdiyimiz məna ki, itaat edənləri əcrə həzrə aid etmək və asiləri isə bu dünya və axirətdə cəzayət düzəltməkdir. İkinci mənası isə Allah Taalanın öz qullarına bütün xeyir qapılarını açmasıdır və bu barədə xülasə danışır və dəlillər gətirir. İkinci birinci növdən bir qədər danışdıq. İkinci növ mənanadan birinci birinci mənanadan danışdıq. İkinci mənada isə bir bir qədər təfsilat edək ki, vədir Allah Taala öz qullarına Ə, yəni Fəttah olan, El-Fəttah olan Allah öz qullarına ə, dünya və din xeyrlərini açır, ə, faydalarını açır. Fə yaftahu liman ictassahum bi lutfihi və inayatihi aqfal alqulub. Və Allah Taala yəni Allahın öz xass qullarına öz lütfünü və öz diqqətini ə, onların qəlblərindəki qıfları açmaqla, yəni onları xeyirə yönəltməklə afsir way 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 yadur alaiha min al-maarif al-rabbaniyyah wal-haqaiq al-imaniyyah ma yuslih ahwalaha wa tastaqimu bihi ala al-sirat al-mustaqim wa ahams deyir ki Allah Teala onlara rabbani məlumatlar, rabbani elmlər və imanın həqiqətlərini Allah Teala onlara bəxş edir ki bu bununla bu həqiqətlərlə onlar ya ni bu nemətlə onlar onların halları islah olur və onlar siratəl müstəqim yolunda doğru istiqamət tuturlar. Wa axassu min zalika annahu yaftahu li arbab mahabbatihi wal iqbal alayhi uluma rabbaniyyə wal ahwalan ruhaniyyə wa anwaran saati'an wa fuhuman wa azwaqan sadiqah. Və deyir ki, bundan da daha xüsusi olanı isə Allah təala özünün ə, yəni öz ə, Allahı sevən ə, yəni yaxın qullarına ə, onlara rəbbani elmləri elmlərə yönəlməyi nəsib eləyir və onlara yəni onların ə, hal yəni o əhvalların ə, yəni xoş ə, ruhi halda edir onları və onlara Allah təala geniş nur nur bəxş edir və onlara Allah subhani təala onlara doğru olan, fəhimdən olan doğru fayllarını verir onlara və yəftəhu aidan liibadihi abwa abwab al-arzaq wa tarq al-asbab. Həmsin Allah Təala öz, qulla, öz qullarına ruzi qapılarını açır və və bunun səbəblərini açır və öz müttəqi qullarına, Allahdan qorxan qullarına ə ruzilərdən və səbəblərdən düşünmədikləri qədər, ağıllarına gətirmədikləri qədər bu nemətlərdən verir. Vayyu til mutəvəqqilīna fawqa mā yaṭlubūna və yuʾammilūn. Və, və Allaha təvəkkül edənlərə Allah Taala onların düşündüklərindən də istədiklərindən daha çox və ümid etdiklərindən daha yuxarıda olanı verir. Və yəssuru yəssuru və yəssuru lehumu l-umūru l-ʿasīra və bədir onlara çətin olan işlər asanlaşır və yəfətəhū lähum abwābal muğlaqā və Allāh təala onlara bağlı olan qapıları açmış olur. Və lihādə və lihādə kənə rusulullāh yətəvəccəhūna ilayhi bitələbil fətḥ baynahum və bayna aqwāmihim fīmā ḥaṣala baynahum minəl khuṣūmə. Bədir ona görə də və yani ona görə də Allah təalanın yəni elçiləri, peyğəmbərləri öz aralarında ya yəni özləri və öz qoyumları arasında ə, hansı ki ə, düşmənçilik var idi. Ə, bu ə, məsələni, yəni bu sıxıntını aradan qaldırmaq üçün Allah'a yönəlirdilər və Allahdan bu, bu yolu açmağını istəyirlər. Wa min fatihi subhanahu hukmuhu beyne al-ibad yawm al-qiyamati fima kanu fihi yختلفun. Və Allah Taala'nın yəni fəttah olan, el-Fəttah olan Allahın açmasındandır ki, yəni yol açmasındandır ki, Allah Teala yəni qiyamət günü öz qulları arasında onların ixtilaf etdiyi məsələlər barəsində hökm verəcəkdir. Necə ki Allah Teala buyurur: "Qul yecmeu baina na rabbuna thumma yaftahu baina na bil haqqi wa huvel fattahul alim." Ayə. Allah Teala bu ayədə buyurur: Səba surəsi 26-cı ayədə: "De Rəbbimiz hamımızı bir araya cəmləşdirib, sonra da aramızda ədalətlə hökm verəcəkdir. O ən ədalətli hakimdir, biləndir. Yəni deyir ki, yəni Allah Tala qiyamət gün onların arasında hökm verəcək və bu zaman doğru olan yalançı yalançı doğru olandan seçiləcək, ayrılacaq və haqlı olanı batıl olandan ayıracaq və ə, cəzaya və salaba layiq olan olan bir-birindən ayırd ediləcək. Və liha da sümme təbârak və təala yevməl qiyamət yevməl feth. Və ona görə də Allah Təala qiyamət gününü fəth günü adlandırmışdır. Yəni ayırd edən gün adlandırmışdır. Bu ayədə: Kul <laughs> yevməl fethilə yəm faulləzinə kəfəru imanuhum və lahum yündarun. Allah Təala bu ayədə buyurur: "De Höküm günü kâfirlərə imanları fayda verməyəcək və onlara mühlet də verilməyəcəkdir. Əs-Secde surəsi 29-cu aya. Və sonra deyir ki, və hāda və inna imanıl-abd bi-enne rabbahu subhanahu huvel-fettah yastawcibu minel-abd yastawcibu minel-abdi husne tawajjuhni Allahu wahdehu. Və an yaftah lehu abwabel-hidaye və abwaber-rizq və abwaber-rahme. Və deyir ki, Allah ə, qulun ə, ə, öz Rəbbinin noksansız olan Allahın Fəttah, El-Fəttah olma, olmasını bilməsi gərəkdir ki, qul gərək Allah'a gözəl şəkildə yönəlsin, tək olan Allah'a gözəl şəkildə yönəlsin və ondan hidayət, hidayət, ruzi və rəhmət qapılarını açmasını istəsin və an yaftah ala qalbi bişarh sadrihi lilxeyr və Allahdan öz qəlbini xeyirə doğru genişləndirməsini istəsin və bu baxımdan Allah Tala buyurmuşdur. Əfəmən şərəhəllahu sadrahū lilislāmi fa huwa alā nūrin min rabbih. Fə vailul lilqāsiyati qulūbihim min zikrillāh. Ulā'ika fi ḍalālin mubīn. Əl-āya. Allah Tala bu ayədə buyurur. Məgər Allahın köküsünü İslam üçün açdığı və Rəbbinin nura yönəltdiyi şəxs kafirlə eyni ola bilərmi? Qəlbi Allahın zikrinə qarşı sərt olanların vay halına Onlar həqiqətən azğındıq içindədirlər. Zümer surəsi 72-ci aya həmçinin İmam, İmam Qurtubi Rəhiməhullah demişdir ki, Allah Taala'nın bu ayədə qeyd etdiyi açması, yəni genişləndirməsində heç bir hədd yoxdur. Bunun müəyyən bir həddi yoxdur və bundan hər bir mömin öz payını al almışdır və ən yüksək e, bundan ən yüksək nəsibi alan nəsibi aləmini alanlar, paylarını götürənlər peyğəmbərlər olmuşdur. Sonra onlardan sonra gələn Allah'a yaxın qullular, övrəyənlər, sonra alimlər, sonra da möminlərdən olan avam, avam kimsələr və bundan yalnız Allah təala bundan yalnız kafirləri məhrum etmişdir. Ona görə də sahi müslimdə bir hədisdə gəlir ki, e, Əbu Hümeyd və e, Əbu Üseid rəziyallahu anhu səhabədən sahabə, Allahu ondan razı olsun gəlir ki, Allah elçisi sallallahu əleyhi və səlləm buyurdu: "Əgər hər biriniz məscidə daxil olarsa, deyincə: "Allahumme iftah li abwab rahmatik" Pəyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizdən biri məscidə daxil olduqda desin ki, "Allah ta ey Allah, Allahummenə rəhmat qapılarını aç" və əgər çıxarsa, deyincə: "Allahumma in as'aluka min fadlik" və məsciddən çıxdığı zaman isə desin ki, Ey Allahım, mən səndən ə, sənin fəzlini istəyirəm. Sonra isə deyir ki: "Fə rahmatu vel fədlu vel xeyr <laughs> kulluhu bi yedi Allah, yeftahu bihi ala man yashaa, wa yaysiruhu liman yashaa." Fə kull hada min aثار hada al-ismu və muqtadayatuhu. Və beləcə rəhmat və fəzl və xeyr bütünlük də Allahın əlindədir və Allah onu istədiyinə verir və istədiyinə asanlaşdırır. Bütün Ə, və bütün bunların hamısı və hada kullu min aثار hada al-ism və bütün bunların hamısı Allah Taalanın bu gözəl isminin El-Fettah olan isminin ə, yəni təsirlərindəndir və əhatə etdiyi mənalardandır. Sonda Allahdan istirəm ki, bizi eşidib faydanalardan etsin və